mən o məhəbbəti hiss edirəm. Mən hiss edirəm ki, o bu torpağı azad görmək istəyir, o istəyir ki, bu millət öz haqqına qovuşsun, o istəyir ki, Azərbaycan xalqı öz zəhmətinin, öz istedadının bəhrəsinin sahibi olsun. Bu adam istəyir ki, Azərbaycanda demokratiya olsun, halallıq olsun. Azadlıq radiosu və Azərbaycan. Azadlıq radiosu və Azərbaycan dövləti. Azadlıq radiosu və Azərbaycan həqiqətləri. Burada müxtəlif rəylər ola bilər. Mənə belə yarır ki, Azadlıq radiosu bugün müstəqil Azərbaycan həqiqətlərini real və obyektiv əks etdirir. Bizə xəbərən və inşaat edə bilərik. Keçib tarixi haqqında danışa bilərik. Beləcə, obyektivdir, doğrudan da obyektivdir. Bugünkü reallığı tam bizi qanə edir. Azadlıq hər şeyi deyir, demənə deyir. Qaldı azadlığın da sözünə, mən axır zamanlarda görürəm, baxan yoxdur. Mirzə Xəcəri mən həqiqi düzgün adam hesab edirəm. Olduğu kimi danışır. Qardaşı da olsa, doğma qardaşı olsa, yaxşı sözün yaxşı deyir, pis sözün pis deyir. Ha, bu Mirzə Xəcəri xasiyyəti budur. Azadlıq radiosunun, bir də onu deyə bilərəm ki, bir sözü əlində təkrar edirlər, amma deyirən işte bir fark yoxdur. Bir də qədər bu arasında mən heç bir söz deyəm, düzgün adam var. Ona verilən məlumatlar... verilən, aldığı məlumatları verilən. Azadlıq yaydığı proqramların hamısına mən baxıram. Eyni ilə radioda, maşında həmişə qulaq asıram. Londondan da çox-çox qulaq asmışam həmişə. Azadlıqda verilən xəbərlər eyni ilə bizim Respublikada yaranan münaqişələrin dünya miqyasına yayılmasını yayırlar. Biz ona qulaq asırıq. Həmişə də Azadlıq radiosunu biz dəstəkləmişik. Mirzə Xəcər barəsində deməyimiz odur ki, ona bir arzumuz var ki, həmişə eyni ilə elə çalışdığı fikri axıra kimi yürütsün. Bayram olacaq şövkətlilər, şanlılar, dövlətlilər, pullular, miryanlılar, pir boyunlar, şişqarınlar, canlılar, qurban kəsir Xəlilullah eşqinə, fağır füğur gəzir Allah eşqinə. İki qonşu bir-birinin milləti, hər ikisi bir peyğəmbər ümməti, biri kəsir qurban, bişirir əti, bayram edir Xəlilullah eşqinə, o biri də baxır Allah eşqinə. Mən Azadlıq radiosu haqqında əvvəli onların müxbirləri var hər yerdə. Onlar fakta əsaslanırlar. Yalandan beşdən asınlar, eşitməmişəm onu. Bizdə də Azadlıqın müxbirləri var, başqa xarici ölkələrdə də, hər yerdə. Azadlığa qulaq asırsan, televizorda görürsən, eyni sözü dedi. Da o tək-tək hərdən da o söz Mirzə Xəcər çaşır, orada bağışlayar ona. yapışıb bizim prezidentin boğazından da bu gizli dörd. Gözəl aparıcı, gözəl belə, nə deyim, düzdür, onu mən tanımıram. Beləsə onun mən sesində mən onu vurğunum. Azadlıq radio stansiyasının proqramları ümumiyyətlə idarə olunur. Bir o qədər də azad yaradılığa əsaslanan bir proqramlar deyil. Mirzə Xəzər sözün həqiqi mənasında gözəl bir insandır, öz sənətini dərindən bilən bir insandır. Sözsüz ki, o da dövlət məmurudur və hər bir məmur kimi o da öz kifayət qədər azad deyil. Bu bizim Azərbaycanın, deyərdim ki, emblemasıdır. Azərbaycanın haqq səsin dünya çatdıran, Azərbaycanın bugünkü varlığını əks etdirən ən böyük radio stansiyadır, ən böyük ziyalımızdır. Allah ona dəyməsin. O çox böyük, gözəl bir alimdir, gözəl Azərbaycan dili bilən bir mütəxəssisdir. Öbür də bir haqq sözümüzü deyən yeganə radiodur. Ondan başqa bizim bir radiomuz var ki, qulaqsa, bir başqa televizor var ki, nəyisə bir haqq səsini dünya çatdıra biləsən. Yeganə ümidimiz yenə Mirzə Xəzərədir. Mirzə Xəzər, Mirzə Xəzər. Yaxşıdır, bəzi bilərməsidir. Mirzə Xəzər, onun həm danışığı, həm verdiyi xəbəri mənim çox xoşuma gəlir. Çünki, nətər deyim, onun səsi...